Vərdişlər hamımızın çox danışdığı və çox müzakirə etdiyi bir mövzudur. Xüsusən də biz yaxşı vərdişləri qazanmaq, pis vərdişlərimizi tərk etmək istəyirik. Bugün haqqında danışacağım kitab da elə bu haqqdadır. Söhbət James Clear'in Atomic Habits kitabından gedir. Dilimizə atomik vərdişlər olaraq tərcümə olunub. Mən türk dilində oxumuşam. Atomik alışkanlıqlar olaraq tərcümə olunub türk dilinə. Dünya bestselleridir. Yəqin ki, əgər oxumamışsınızsa, nə qədər oxuyacağınız ən faydalı və ən effektiv şəxsi inkişaf kitablarından biridir. Daha praktikdir. Bu kitabı mən çox bəyəndim, çox sevdim. Bu yay tətilində oxuyub bitirdim. Və bu kitabı oxuduqdan sonra mən həyatımda bəzi müsbət vərdişlər qazandım və bəzi eləmək istəmədiyim bəzi vərdişləri həyatımda yavaş-yavaş çıxartmağa başladım. Eləməyə başladığım vərdiş idmandır. Mən də həmin tarixdən, iyul ayının 29-undan hər gün idman edirəm, hər gün səhərlər idman edirəm. Hər gün turnikdən dartılma və jim bunu edirəm. Bu kitab bu vərdişləri haqqındadır. Ümumiyyətlə, kitabın ən çox sevdiyim yönü odur ki, müəllif çox maraqlı bir üslubdan istifadə edir. Kitabın çox fərqli bir yazı üslubu var və dili çox sadədir, çox axıcıdır. Çox maraqlı nümunələr, misallar verir və kitabın əsas başlıqlarını elə oxusam sizə, yəqin ki, kitab haqqında ilkin təsəvvür yaranacaq. Burada dörd qaydadan danışır. Birinci qayda görünən edin, yəni qazanmaq istədiyin vərdişi görünən etmək. İkincisi, həmin vərdişi cazibədar hala gətirmək. Üçüncüsü, rahatlaşdırmaq, o vərdişi rahatlaşdırmaq və dördüncüsü, o vərdişi məmnun edici olmasıdır. Və eyni zamanda kitabın hər fəslində həm yeni vərdişi, müsbət vərdişini qazanmaqdan, həm də pis vərdişi tərk etməkdən söhbət gedir. Tərk etmək istədiyimiz zaman bu qaydalar tərsinə işləyir. Yəni, görünən edin, əgər qazanmaq istədiyimiz vərdişlər isə, tərk etmək istədiyimiz vərdişi görünməz eləməliyik. Yəni, mümkün qədər az görməyə çalışmalıyıq. Nümunələr təbii ki, verilir kitabda müəllif. İkincisi, qazanmaq istədiyində cazibədar idisə, bu dəfə cazibədarlıqdan çıxartmalıyıq, həmin vərdişi gözdən salmalıyıq bir növ. Üçüncüsü, rahatlaşdırın idi, bu dəfə çətinləşdirin. Məsəl üçün, mən kitab oxuyarkən yadımda qalan bir nümunə çox diqqətimi çəkmişdi. Deyib tutaq ki, televizor baxmaq vərdişiniz var. Televizor baxıb qurtardıqdan sonra televizor idarə edən pultun daşlarını, bataryalarını çıxarın, pultu sökün, televizorun bütün kabellərini çıxarın və növbəti televizora baxmaq istəməyinizi çətinləşdirmiş olacaqsınız. Televizor açmaq istəyəndə deyin ki, mən hansı verilişə baxacağım, bunu səssiz şəkildə bir söyləyin, sonra açın. Çünki zaten biz televizoru elə-belə yandırırıq, belə bir veriliş var bəzi zamanlarda. Dördüncü qayda məmnun edici edin. Biz bunu əgər tərk etmək istədiyimiz qaydadırsa, bunu artıq diksindirici hala gətirməliyik. Yəni, həmin pis verilişimizi diksindirici hala gətirməliyik. Mən o idman məsələsində bunu necə elədim? Mən idman eləyəcəyim cədvəli yataq otağı ilə hamam arasındakı koridora, dəhlizə asdım ki, hər dəfə gedəndə, gələndə bunu görüm, həmişə gözümün qabağında olsun. Bu kitab haqqında video çəkməyə başlayanda baxdım ki, hansı hissələri sizlə bölüşüm. Bu kitabda demək olar ki, mən bir çox səhifələrin altından xətlər çəkmişəm, bir çox cümlələri, sitatlar ki, özüm üçün yada saxlamışam. Ona görə təbii ki, bu kitab haqqında müfəssəl məlumat vermək, bu kitabı çox detallı izah eləmək çətin ola bilər. Amma diqqətimi çəkən bəzi məqamları sizlə bölüşəcəm. Amma yaxşısı odur ki, təbii ki, kitabı mütləq əldə edin, oxuyun və əmin olun ki, bir çox yeni vərdişlər qazanacaqsınız və tərk etmək istədiyiniz vərdişləri necə tərk edə biləcəyinizi öyrənəcəksiniz. Kitab haqqında daha geniş məlumata keçməzdən öncə deyim ki, əgər siz bu kanalı ilk dəfə izləyirsinizsə, bu kanala abunə olun və əmin olun ki, bu kanalda siz bir çox maraqlı kitablar haqqında məlumatlar tapa biləcəksiniz. Hər dəfə mənə dostlar irad bildirəndə ki, videoları çox uzun eləmə, qısa danış, sürətli danış. Mən düşünürəm ki, bəzi insanların kitabı almağa imkanı və yaxud da oxumağa vaxtı olmadığına görə mütləq ilk 2-3 dəqiqədən sonra daha geniş, sona qədər dinləyənlər üçün, kitab oxumağa vaxtı olmayanlar üçün də kitabdan hissələr bölüşüm. Və bu kitabda təbii ki, bölüşəcək məsələlər çoxdur. Mən mümkün olan hissələri sizinlə bölüşəcəm. Burada biz müəllif deyir ki, həyatımızın keyfiyyəti vərdişlərimizin keyfiyyətindən asılıdır. Və eyni vərdişlərlə fərqli nəticə ala bilmərik. Ona görə biz yenə ilk olaraq vərdişlərimizin fərqinə varmalıyıq.
Biz pis vərdişimizi tərgitmək üçün ilk edəcəyimiz iş o vərdişin pis olduğunun fərqinə varmaqdır. Və burada müəllif qeyd edir ki, əgər siz il ərzində hər gün 1% özünüzü dəyişsəniz, müsbətə doğru bir inkişaf edəsəniz, siz ilin sonunda 37 dəfə daha yaxşı olacaqsınız. 37 dəfə indiki halınızdan daha qabağa gələcəksiniz. Ümumiyyətlə, burada çox maraqlı insanların həyatlarından nümunələr var, araşdırmalardan nümunələr var. Həm yarı zarafat, yarı ciddi maraqlı nümunələr verir müəllif. Və kitabı oxuyana bilirsən ki, biz əslində özümüzü başqaları ilə yox, elə özümüzlə, özümüzün bugünkü və dünənki halı ilə müqayisə eləməliyik. Müəllif qeyd edir ki, bəzi insanlar motivasiya əksikliyindən əziyyət çəkdiyini düşünürlər. Əslində onlar dəqiqlikdən əziyyət çəkirlər, yəni dəqiq deyillər, nə zaman, harda, necə başlayacaqlarını bilmirlər. Və bütün həyatlarını nə zamansa bir qeyri-adi olacağını və həyatlarının dəyişəcəyini gözləyərək keçirirlər. Təəssür olsun ki, düşünəndə insan bəzən özünün də elə etdiyinin fərqinə varır. Ümumiyyətlə, bu kitab bir növ üzləşmə kitabıdır. İnsan özü ilə, öz əksiklikləri ilə üzləşir və eyni zamanda nələri eləyə bilərdim, eləməmişəm deyirsən və səni gecə olmadığını, elə indi, bugün başlaya biləcəyi və həvəsləndirən bir kitabdır. Mühitdən də danışır burada müəllif. Deyir ki, uyğun olmayan bir mühitdə vərdişlərinə bağlı qalan insanı görmədimdir. Yəni, sən məsəl üçün idmana başlamışsan, amma ətrafında bir dənə idmanlayan dostun yoxdur. Sən məsəl üçün siqareti tərk etmək istəyirsən, amma ətrafında hər kəs siqaret çəkir. Məsəl üçün sən çəkini azaltmaq istəyirsən, ətrafında hamısı möhkəm yiyəndir. Və ya da tam əksinə, sən çəki artırmaq istəyirsən, ətrafında heç kəs yemək yiyən deyil. Ona görə ətraf mühit də, sənin olduğun abuhava da çox önəmlidir. Ona görə də məşhur söz var ki, insan ətrafındakı 5 nəfərin ortalamasıdır. Yəni, təkcə özümüzlə də iş bitmir, həm də mühitimiz, həm yaşadığımız mühit, həm dost mühitimiz, həm ailə mühitimiz də bu məsələ çox önəmlidir. Ətrafınızı deyir, sizdə olmağını istədiyiniz vərdişlərə sahib insanlarla əhatəliyin. Yəni, sən çox karyeran yüksəlmək istəyirsən, karyerası yaxşı olan insanlarla dost edəməlisən. İdmanda özü inkişaf etdirmək istəyirsən, idmançı dostlara, idmana məşğul olan dostlara sahib olmalısan, sağlam insan olmaq istəyirsən, sağlam həyat tərzi sürən dostlarla birlikdə olmalısan kimi, bu da maraqlı nümunələr və istiqamətlər var. Rahatlaşdırmaqla bağlı müəllifdir ki, vərdişləriniz, hansı vərdişi eləmək istəyirsinizsə, onu içinizdən gəlmədiyi anlarda belə edə biləcəyiniz qədər asan eləyin. Məsələn, mən idmanda bu səhv eləmişdim əvvəllər. Birdən-birə çox idmana başlayırdım, sonra onun öhdəsindən gələ bilmirdim. Bəzən insan olur da, əhvalın yaxşı olmur, harası tələsirsən, biraz əhvalın olmur, xəstə olursan və s. Başını buraxırsan da belə də idmanın, boşluq yaradırsan və sonra o vərdişdən uzaqlaşmış olursan. Bir dəfəsini başa düşmüyor, amma 2-3 saat sən növbəti bir vərdişin, pis vərdişin başlanacını qoymuş olursan. Ona görə də eləmək istədiyimiz vərdişlərə qazla yox, birdən-birə həvəslənib yox, yavaş-yavaş, mərhələ-mərhələ başlamaq lazımdır. Məsəl üçün, mən hər gün səhərlər elədim 3 aydan çox, 100 gün artıq keçmişdi və artıq indi axşama keçirmişəm idmanları, axşam saatlarına. Çünki səhərlər bəzən gec oyanandığım zaman, bir dəfə gəl gec oyanmışamsa, ya mən işə gecikməliyəm, ya da idmanı bıraxmalıyam. Ona görə məcbur axşama keçirdim ki, o da axsama olmasın. Yəni, dəyişikliklər eləyə bilər sözünüzə görə. Müəllif yaxşı vərdişləri, yəni tez əl çatan, rahat və pis vərdişləri isə mümkünsüz vəziyyətə gətirməyin lazım olduğunu vurğulayır və maraqlı bir misal verir Viktor Hugo'dan. Viktor Hugo deyir, 1830-cu ildə bir müqavilə imzalayır və əsəri çatdırmalıymış. Yəni, gecikir, başı qarışır müxtəlif işlərinə oyan-buyan və bu həmin əsəri gecikdirir təslimat tarixini və daha sonra yenidən bir xəbərdarlıq gəlir. Viktor Hugo bu vəziyyətdən çıxmaq üçün maraqlı bir yol tutur, maraqlı bir plan qurur. Bütün paltarlarını topluyor və köməkçisi deyir ki, bunları bir sandığa qoy, ağzını bağla və açarı mənə vermə. Və özü də bir şaldan başqa heç bir paltar saxlamır özünə və məcbur olur, evdən çölə çıxa bilmədiyinə görə bütün gün evdə qalır və işləyir və ilin sonuna qədər təslimat tarixindən də əvvəl Paris Notre Dame kilsəsi məşhur əsəri təhvil edə bilir. Bu kitabı oxuyarkən bu cümlə çox diqqətimi çəkdi. Ortalama hər insan gündə 2 saatdan çox sosial media vaxt keçirir.
Yəqin siz də gözünüz yumsanız, bir an düşünsə görəcəyik ki, bəzimiz nəinki 2 saat, 3 saat, 4 saat vaxt keçiririk. Xüsusən də video platformalarda, reelslərə daha çox vaxt itiririk. Mən burada özüm kiçik bir riyazi hesabım elədim. 365 gün var bir ildə, onu 2-yə vuranda, daha sonra 24-ə böləndə 30 gün eləyir. Yəni biz bir ilin 12 ayın, tam bir ayını sosial mediaya veririk. Bizim 11 ay vaxtımız qalır. O da yatmaq üçün olan, yemək üçün olan vaxtları çıxanda arxaya, geriyənə qalır. Amma biz o 2 saatı azaldaraq nələr edə bilərik? İlin bir ayında nələr qazanmaq olar? Belə bir maraqlı statistikaların olması da insana öz vərdişlərinə, öz həyat tərzinə yenidən baxmağa kömək edir. Yəqin ki, bu videonu bura qədər izləyənlər arasında, məsələn bu kanala abunə olanlar arasında əsas vərdişlərdən birisi kitab oxumadır. Əgər kitab oxuma vərdişiniz varsa və yaxud da yoxdur qazanmaq istəyirsinizsə, mən öz təcrübəmi bölüşə bilərəm. Mən də artıq uzun illərdir ki, bu vərdişi yaratmağa çalışmışam. Amma hələ də mən mütləq üzərimdə kitab gəzdirirəm. Mütləq mənim cibimdə və yaxud da çantamda, çanta yoxsa mütləq üzərimdə bir kitab olur. Və hətta bəzən bilirəm ki, kitab oxuyamayacağım yəqin ki, amma yenə də üstümə kitab götürürəm. Birdən fürsət yaransa oxuya bilirim deyə. Bu nə deməkdir? Yəni biz eləmək istədiyimiz, həyatımızda oturdurmaq istədiyimiz tərzi, vərdişi davamlı əl çatan eləməliyik. Tam əksinə, məsəl üçün siz siqaret çəkirsiniz, pis bir vərdişiniz var, onu tərk izdirmək istəyirsinizsə, yenəcəksiniz, həmin siqaret paketini, siqaret qutusunu üzərinizdə daşımayacaqsınız. Maşınızda, əlinizin altında olmayacaq. Yəni, çətinləşdirəcəksiniz bu prosesi. Yəni, biz özümüzlə pis vərdiş arasındakı məsafəni, addımların sayını uzatmalı, çoxaltmalı, yaxşı vərdiş arasındakı addımların sayını azaltmalı və asanlaşdırmalıyıq. Hər kəsin danışdığı bir nümunə var ki, sevdiyin işlə məşğul və s. Burada maraqlı suallar var. Mənə əyləncəli gələrkən başqalarına iş kimi gələn şeylər nələrdir? Mənə zamanın necə keçdiyini unutduran şeylər nələrdir? Hansı işlərdə digər insanlardan daha yaxşı nəticələr əldə edirəm? Mənə nələr təbii gəlir? Bu suallara cavab tapdıqda biz öz işimizi, sevəcəyimiz işi də tapmağımız asanlaşır. Yəni bir növ yapımların ikigay dediyi yaşam qayəsini tapmağımızı asanlaşdıran suallardır bu suallar. Və təbii ki, bu kitabı sondakı cümlələrdən biri ilə bitirmək istəyərdim. O cümlə Nietzscheyə aid bir cümlədir. O deyir ki, uğruna yaşayacaq bir səbəbi, niyəsi olan insan bütün necələrə cavab tapa bilər, bütün necələrə dözə bilər. Həqiqətən də, əgər bizim yetərincə böyük səbəbimiz, niyəmiz, məqsədimiz varsa, biz onun necəsini, yolunu tapacağıq. Biz həyatımızda hər hansı bir vərdişi yaratmaq istəyiriksə, vərdişdən vaz keçmək istəyiriksə, bunun həyatımızdakı önəminin, səbəbini, niyəsini tapmalıyıq, onu dərk eləməliyik. Sonra artıq ona uyğun addımlar atmalıyıq. Biz bəzən həqiqətən də özümüzdən tək qalanda, baş-başa qalanda, daha səmimi olanda, etiraf edəndə görəcəyik ki, bizim bir çox hədəflərimiz, arzularımız və s. arzu olaraq qalır, yəni bizi hərəkətə keçirmir. Yəni bir arzu, bir məqsəd, bir hədəf bizi hərəkətə keçirmirsə, demək ki, biz onu yetəri qədər istəmirik. Yetəri qədər hələ o bizi narahat eləmir. Ona görə təbii ki, birinci məsələ nədir? Narahat olmaqdır, onun fərqində olmaqdır. Bu baxımdan düşünürəm ki, James Clear'in Atomik Alışqanlıqlar, Atomic Habits ingiliscəsindən desək və yaxud da öz dilimizdə, ana dilimizdə Atomik Vərdişlər kitabını şəxsi inkişaf, biznes, motivasiya yönümlü, ümumiyyətlə həyatda neysə dəyişməyin vaxtı gəldiyini düşünən insanların oxumasını tövsiyə edirəm. Belə qalın olmağına baxmayın, 300 səhifə olmağına baxmayın, çox asan dili var, çox axıcı dili var, maraqlı üslubu var. Alın, oxuyun və mən bu kitabla yanaşı sizə Uğurlu İnsanlar Gününcə Başlayır kitabını, Gambatte kitabını və bir də İkigay kitabını tövsiyə edə bilərəm. Həmin kitablar haqqında videolar kanalımda mövcuddur. Hələlik kitabdan qalın, özünüzə yaxşı baxın.